Türkiye'de dəhşətli yangınlarla mübarizə aparan Azərbaycan Fövqəladə Hallar Nazirliyinin yangın xilas etmə qüvvələri böyük səylə çalışır. Yangınların lokallaşdırılması üçün mübarizə üçün yola salınan növbəti qrupda artıq qardaş ölkədədir. Azərbaycan Fövqəladə Hallar Nazirliyinin qüvvələrinin koordinasiyalı idarə edilməsi məqsədilə Türkiyəyə yola düşən Fövqəladə Hallar Nazirinin müavini General Leytenant Ehtibar Mirzəyevin başçılıq etdiyi nümayəndə heyəti artıq qardaş ölkəyə çatıb. Bunu ATV Xəbərə müsahibəsində Fövqəladə Hallar Nazirliyinin Türkiyəyə ezam olunmuş İctimaiyyətlə Əlaqələr İdarəsinin baş məsləhətçisi Turqay Abbaslı bildirib. Azərbaycan Fövqəladə Hallar Nazirliyinin yanğın xilas etmə qüvvələri hazırda Marmaris bölgəsində yanğınların söndürülməsində iştirak edir. Əzm və şücaətlə qardaş ölkənin yanğın söndürənlərlə birgə çiyin-çiyinə çalışan yanğın xilas etmə qüvvələrimiz alovun lokallaşdırılması istiqamətində intensiv fəaliyyət göstərir. Küləkli hava şəraiti olduğundan alovlar istiqaməti tez-tez dəyişir. Lakin buna baxmayaraq, yanğınsöndürənlərimiz tərəfindən ərazidə yanğınların lokallaşdırılması istiqamətində geniş tədbirlər görülür. Yanğın xilas etmə qüvvələrimiz sağ-salamatdır, onlardan heç kəs xəsarət almayıb. Bununla bağlı yayılan məlumatlar həqiqəti əks etdirmir. Qeyd edək ki, Prezident İlham Əliyevin göstərişi ilə Türkiyədə baş verən güclü yanğınların qarşısını alması və geniş əraziyə yayılmasının qarşısını alması məqsədi ilə iyulun 30-da Fövqəladə Hallar Nazirliyinin müvafiq yanğın söndürmə qüvvələrinin 100 nəfər əməkdaşından ibarət ilk qrup Türkiyəyə yola salınıb. Nailə Həsənova, ATV Xəbər.